Azərbaycan haray səsi səsləyir Qarabağ bizi, igidlərin ayaq izi düşməni lərziyə salır. Azərbaycan əskərinin silah səsi, mərmi səsi 44 günlük zəfər günü hər günü bir səlnamədir. Azərbaycan ordusunun dəmir yumruq zərbəsinin lərzə salan gür səsidir. Düşmən qaçır, işğal olan torpaqlardan, qayalardan qartal kimi, şahin kimi şığıyır düşmən üstünə mazal vermir. Gözün asa Azərbaycan ordusunun gücünə bax. 30 il bundan qabaqçı ordu deyil, maşallah, istiqlal öz silahımız düşmənə aman verməyir. Viran qalmış yurtlarımız, həsrət qalmış el obamız, azad oldu düşmənlərdən. İləri askər, iləri bayraq ən yüksək zirvədə, Şada, Kəlbəzər Laçında, Zəngilanda dalğalanır. Əhsən sizə ey igidlər, yaşadətlə sil vuruşduz, qanlarından, canlarından keçən igid. Şəhidlərdir bu torpağa müqəddəslik verən qazi şəhidlərdir. Viran olmuş məscidlərdən indi gəlir azan səsi, Quran səsi. Kəsilməsin bu yerlərdən azan səsi, Quran səsi. Qurub yaradan insanlar nə gözəldir. Azərbaycan can deyənə quzaq açmış, cənnət məkan, min illərin tarixini, keçmişini vərəqləsin, gör bu xalqın mərdliyini, muzeylərdə saxlanılan qılıncların nəhrə səsi düşmənə meydan oxuyub zaman zaman. Göytəpədə bir şəhid var, adı Ümid İlqarov. Azərbaycan çempionu, neçə yarışlar qalibi, ağır daşları qaldırıb, baş üstünə baş uzaldı. Torpaqları düşmənlərdən azad etmək şərəfinə nail olub, şəhid oldu, qazi oğlu. Zirvəyə uzaldı bayraq, qəhrəmanlar daş qaldırır, baş uzaldı igidliklə. Mən bu ailəyə, bu qohum əqrəbalarımıza Allahdan səbir diləyirəm. Şəhid balamız şəhidlər içərisində özünə ali bir məqam tapmış, Allahın dərgahında şəhidlər bağçasının qonağı olub. Deməli, ağamız İmam Hüseyin şəhidlər bağçasının sahibi, ağamız Həzrəti Əli şəhidlər ağası, bax, balamız da ağalarının yanındadır. Biz bunlardan kömək istəməliyik ki, ay Allah, sən bu şəhidlərimizin xatirinə bizim ölənlərimizi, qalanlarımızı bağışla. Dünya və ahirət zayiqəsi bizə əta edir. 100% müqəddəs kitab. Və müqəddəs kitab olduğu üçün də hörməti lazımdır. Hörməti vacibdir ki, bizim Qur'anı qoruyaq. Mənisimiz bir tərəfdən şəhid mənisidir. Allah şəhidlərimizin ruhlarını şad edəsin. Şəhid atalarına Allah səbr-i cəmil əta eləsin. Və bu yolda onlara, onların ailələrinə, şəhidlərimizin balalarına, qalanlarına səbr-i cəmil əta eləsin. Və məclislərimizi də heç zaman, heç vaxt Quransız və əhl-i beysiz edəməsin. Alimsiz edəməsin. Hazreti Hüseyin Aleyhisselam'ın ruhu ve nuru ile onu pür nur eylesin. Allah sağla onun atasına, yakınlarına, kohum arabasına, cemaatimize, bütün şehitlerimizin hakkında sabır versin. Ve bütün şehit atalarına sabır versin. Amin. Bütün şehitlerimizi garibi rahmet eylesin. Şehit Ümid Qasımzadə 13 apreldə 2001-ci ildə Göytəpə şəhərində anadan olub. 2007-ci ildə Vüqar Müslov adına 1 nömrəli tam orta məktəbin 1-ci sinifinə gedib, 2016-cı ildə 9-cu sinifi bitirib. 2016-cı ildən Göytəpə şəhər Vasif Hüseynov adına 2 nömrəli tam orta məktəbində təhsil alıb, 2018-ci ildə 11 illik təhsilini başa vurub, 2015-ci ildən Cəllabad rayon İdman və Gənclər İdarəsinin nəzdində fəaliyyət göstərən Əməkdar Məşqçi Qadir Babayevin rəhbərliyi altında ağır atletika, ağırlıq qaldırma idman üzrə, növü üzrə məşğul olub. 2016-19-cu illərdə Respublika Beynəlxalq Əhəmiyyətli Yarışında iştirak edib, mükafatçılar sırasına qalxıb. Bu müddət ərzində 12-13
mükafata layık görülüb. Azərbaycan çempiondur. 2020-ci ilin aprelində ordu sıralarına çağrılmışdır. 13 oktyabr 2020-ci ildə İkinci Qarabağ döyüşləri zamanı Füzul uğrunda gedən döyüşlərdə qəhrəmancasına şəhid olur. Allahdan Azərbaycanın bütün şəhidlərinə rəhmət diləyirik. Azərbaycan xalqını qoruyan ordumuza, Ali Baş Komandanımıza can sağlığı versin. Ordumuza qüdrət, qüvvət versin. Qazilərimizə, o şəhidin atası da yanımda duran müəllimdir, idman müəllimidir İlqar Qasımzadə, çox vətənpərvər bir şəxsdir. Qarabağ savaşında, birinci Qarabağ savaşında döyüşüb, qazidir. Biz onunla fəxr edirik. Bu şəhidləri biz unutmağa haqqımız yoxdur. Bizim bu Göytəpə şəhərinin son dövrlərdə çox abadlıq işlərini görürük. Bunu qeyd eləmək lazımdır. Biz bu abadlığa sevinirik. Biz gələcək nəsillərə bunları çatdırmalıyıq. Ona görə onların Quranda yazır ki, şəhidlərin qəbri möhkəm düzəldin. Onların qəbirlərini gedin, tez-tez ziyarət edin. Və şəhid ailələrinə necə dövlət qayğı göstərir. Biz cəmiyyət olaraq, vətəndaş olaraq hər birimiz bu abadlıq işində yaxın öz dəstəyimizi veririk və verəcəyik və bu şəhidləri də ziyarət eləmək, onların evlərində şəhid ailələrlə görüşmək bizim borcumuzdur. Həmişə onları diqqətdə və ayaqda saxlamalıyıq. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa versin, ata analarına, şəhidlərimizin ata analarına səbr ətə eləsin. Bu oğlanı da toy görməyib Qasimə, Əli Əkbərə bağışlasın. İmam Hüseyin əleyhissalamın qonağı olsun. Övlad düşmən səfərinə. Oğul vətən üçündür, biz böyüdürük. Övladları vətən üçündür, böyüdürük. Vətənin keşiyində dursun. Və bugün bizim övladlarımız öz torpağımızı azad eləmək üçün öz sözünü dedi və canların qurban verdi torpaq yoluna. Və biz şəhid ataları kimi buna peşman deyil. Bəli, torpaq yolunda qurban verməyə dəyər. Çünki torpaq uğrunda ölən varsa vətəndir. Övladları gedən şəhid atalarına nə qədər olmaya onlar o yaralıdırlar, ağrı çəkirlər. Tək biz nə qədər ağrı olsa çəkərik, tək vətən sağ olsun. Ruslan Səxavətoğlu, Rəsul Abbasov, Kanal 10 TV, Cəlilabad, Göytəpə.